İstilik poliarizasiya metodu ilə işləyən Göygöl rayonu ərazisində quraşdırılmış Doppler metroloji radarının birbaşa müşahidə məlumatlarının təhlilinə əsasən qeyd edə bilərik ki, noyabr ayının 24-ü saat 10 radələrində Respublikanın qərb ərazilərində hava şəraiti əsasən yağmursuzdur. Dağlıq ərazilərdə zəif bulud sistemləri izlənilir. Ərazidə mülayim sürətli qərb, şimal-qərb küləkləri hakimdir. Növbəti 2 saat ərzində də Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi gözlənilir.